Adam özüyle mübarizə aparsa ham ondan amandadır. Onun yanında oturmak hoşdur. Bir dənə belə adam tapsas gözüyle mübarizədədir. Otur oyla danış, görəcəksən bu sevinç istehsal edir və səni ötürür. Mərhum Ayetullah Behçətin oğlu danışır ki, atam deyir ömrünün son vaxtları idi, lap yaşlı idi deyir. Mən dedi gəlmişdim ona qulluq eləməyə. Deyir onun nəfsi ilə mübarizəsi hər bir şeydə təzahür edirdi. Məsələn, birində bir səhv görəndə hərdən bizim elə bilirik din bizədir, nəfsimiz bizədir ki, tez onu islah elə birbaşa, danış, nəsihət elə, səhv istəyirik tez düzəldədir. Nə, orada da nəfsinə yox deyirdi. Dolayı misallarla, işarələrlə danışırdı ki, yəni nəsihət adıyla içindəki o qəzəbi kiməzə tökməsin. Deyir ki, ömrünün son vaxtları idi, daxil oldu hamama evin içindədir, ayaq yoluna getdi, hamama getdi. Mən də deyir, buna xidmət edirəm. Elə qapıdan ötürdüm, diyandım, gözləyirəm. Nə qədər keçdi, xəbər yoxdur. Yarım saat, 40 dəqiqə, 1 saat. Mən deyir, nigaran qaldım. Arada da çağırıram. Deyir, axırı qapını döydüm, bir gördüm səsi gəlir. Açdım, gördüm ki, oturub, düşüb oturub bir tərəfdə dura bilmir. Deyirdim, ata bəs məni niyə çağırmırsan, mən gözləyirəm sən. Deyir, istəmədim səni narahat eləyim. Düşün, nəfsinə hakim adamın həyatı necədir? İstəmir bir adama narahatçılıq versin. Deyir, dedim, mən xəzalət çəkdim, axı bu qədər əziyyət çəkirsən, bir dənə çağır səni çıxardın. Deyir, elə hey güc verir ki, dursun, dura bilmir. Bədəni o qədər zəifləmişdi.